Bakıdan Zərdəban nənəsi ilə qonaq gələn yeniyetmə qız Kürçayında batıb. Hadisə Kürçayının rayonun Təzəkənd kəndindən keçən hissəsində qeyd olunub. Belə ki, 2009-cu il təvəllüdlü Bakı şəhər sakini Müzəffərlilə Əsma Pərvizqızı Kürçayının kənarında şəkil çəkmək istəyərkən ehtiyatsızlıq edib və suya düşərək boğulub. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sullarda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupunun əməkdaşları cəm qəlib olunub. Hazırda onun meyitinin tapılması istiqamətində işlər davam etdirilir. Fakt araşdırılır.